Xəbər verildiyi kimi Azərbaycan ordusu Zəngilanın Ermənistanla sərhəddə yerləşən kəndlərini işğaldan azad etdikdən sonra bölgədə olan Rus hərbçiləri ilə qarşılaşmalı olublar. Jamaz.info Rus mətbuatına istinadən xəbər verir ki, Azərbaycan Ermənistan sərhəddində cəmləşmiş Rus hərbçiləri arada qarşıdurma yaranmaması üçün Azərbaycan tərəfi ilə danışıqlar aparıblar. Rusiya mediasının iddiasına görə aparılan danışıqlarda bir-birlərinin mövqeyinə hücum etməmək barədə razılaşma əldə olunub. Rus hərbçiləri Ermənistan sərhədini qoruduqlarını, həmin səbəbdən də bölgədə olduqlarını, Azərbaycan ordusu ilə hər hansı bir konfliktdə girmək niyyətlərinin olmadığını bildiriblər. Azərbaycan tərəfi ilə aparılan danışıqlar zamanı qeyd olunan məsələlərlə bağlı razılaşma əldə olunub. Lakin bugün səhər saatlarından etibarən Azərbaycan-Ermənistan sərhədində qərarlaşmış Rus hərbçilərinin geri çəkildiyi və ərazini tərk etdiyi məlum olub. Jamaz.info xəbər verir ki, səhər saatlarından başlayaraq Rusiyanın Gömrüdəki hərbi bazasının hərbi heyəti, habelə texnikası Zəngilan istiqamətindəki sərhədlərimizdən Ermənistanın içərilərinə doğru yer dəyişmə edib. Bu yer dəyişmənin və geri çəkilmənin konkret səbəbləri məlum deyil.